Kürdəmir rayonuna Takşili kəndində yeni məktəb binası inşa olunur. Tikintisinə 2014-cü ilin dekabr ayından başlanan məktəb binasının ərazisi 1,5 hektardır. 624 şagird yerlik məktəb binası 3 mərtəbədən 47 sinif otağından ibarətdir. Burada idman və aktiv zalları, kitabxana, yeməkxana şagirdlərin ixtiyarına veriləcək. Bundan əlavə məktəbin həyətində qazanxana və 2 ədəd 100 kubmetrlik ehtiyat su anbarı tikilib, transformatorlar quraşdırılıb. Məktəbdə şagirdlərin asudə vaxtlarını səmərəli keçirməsi üçün futbol meydançasının tikintisi də nəzərdə tutulub. Məktəb binasının bu ilin sentyabr ayına dək tam təhvil verilməsi nəzərdə tutulub. Qap pəncərələr qoyulmuş, suvar işləri aparılmış, tavan və döşəmə işləri yekunlaşmaq üzrədir. Bundan əlavə məktəbin ərazisində idman qurğuları, şagirdlərin asudə istirahətinin təşkili üçün bisetkalar nəzərdə tutulmuşdur. Əlavə idman futbol meydançası tikintisi nəzərdə tutulur. Bundan əlavə ərazidə ambar və qazanxana binası tikilib istifadəyə verilmişdir. Hazırda ərazidə abadlıq işləri aparılır, hasar tikilir və üzlənməsi işlərinə başlanılmışdır. Məktəbin tikintisinin 2015-16-cı tədris ilinin başlanğıcına təhvili nəzərdə tutulur.